Müasir texnologiyaların tətbiq edilməsi nəticəsində göstərilən telekommunikasiya xidmətlərinin əhatə dairəsi ilbəil il artırılır. Bu istiqamətdə ardıcıl və sistemli tədbirlər həyata keçirilir. Müasir rabitə sistemləri qurulur, sürətli internetə çıxış təmin olunur. Yaşaış məntəqələrində sakinlərə kəsintisiz rabitə və internet xidmətlərinin göstərilməsinə diqqət artırılır. Telefon, genişzolaqlı internet və digər müasir telekommunikasiya xidmətlərinin müasir səviyyədə təşkili istiqamətində bir sıra layihələr həyata keçirilir. Belə ki, son dövrlərdə mobil rabitə operatorlarının fəaliyyəti nin təşkili. Mövcud koordinat tipli avtomat telefon stansiyalarının elektron tipli avtomat telefon stansiyaları ilə əvəz edilməsi, fiberooptika kabel xətlərinin çəkilişi, 4G və simsiz telefon xidmətinin istifadəyə verilməsi bu sahənin sürətli inkişafına təkan verib. Həyata keçirilmiş tədbirlər və artan tələbat fonunda Naxtəvan şəhərinin Şərrur, Babək, Ordubad, Şahbuz və Sədərə rayonlarının bir sıra kəndlərində fəaliyyət göstərən yeni nəsil NGN tipli avtomat telefon stansiyalarının internet tutumları artırılıb. Nəticə itibari ilə 2700 artıq internet istifadəçisinin tələbatının ödənilməsinə imkan yaranıb. 2022-ci ilin ilk 6 ay ərzində ümumilikdə 3032 abonent ADSL internetlə təmin olunub. Gipon texnologiyası əsasında həyata keçirilən evədək optika layihəsi çərçivəsində isə Naxçıvan şəhərində 16 fərdi mənzilə fiberooptik xətlər çəkilib və avadanlıqlar quraşdırılıb. Bu ilin ilk yarımilində istismarda olan avtomatik telefon stansiyaları müasir tələblərə cavab verən yeni rabitə sistemi ilə əvəz olunub. Ən uşqardağ kəndində belə genişzolaqlı, yüksək sürətli internet və İki yer müasir telekommunikasiya şəbəkələri istifadəyə verilib. Ordubat rayonunun Pəzməri kəndində rabitə xətt təsərrüfatının və 96 nömrə tutumlu yeni nəsil avtomat telefon stansiyasının quraşdırılması, eləcə də rayonun Unus və Kələki, Şəru rayonunun Həmzəli, Vərməzyar və Axıra kəndlərində rabitə xətt təsərrüfatının yenilənməsi istiqamətində müvafiq işlər davam etdirilir. Şəru rayonunun Çərçibaqan kəndində yeni rabitə evi istifadəyə verilib, Muxtar Respublika üzrə mövcud avtomat telefon stansiyalarının nömrə tutumları artırılıb, ümumilikdə 930 5 yeni sabit şəbəkə telefon nömrəsi abonentlərin istifadəsinə verilib. Naxçıvan şəhərinin Qaraçox kəndində 256 nömrə tutumlu, Şahpuz şəhərində 448 nömrə tutumlu, Babək rayonunun Nehrəm qəsəbəsində 256 nömrə tutumlu və Şıx Mahmud kəndində 256 nömrə tutumlu malik olmaqla ümumilikdə 4 yeni NGN tipli avtomat telefon stansiyaları quraşdırılıb. Qeyd eləyək ki, 6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 7-ci sessiyasında verilən tapşırıqlara əsasən İl arzında Rabitə və Yeni Texnologiyalar Nazirliyi Yüsi ixtisaslı kadr hazırlığını diqqətə saxlamalı, əhaliyə keyfiyyətli rabitə və internet xidməti göstərməli, yerlərdə mütəmadi monitorinqlər aparılmaqla çatışmazlıqları aradan qaldırmalıdılar. Ajens Senova Şevkət Kərmli xəbərlər.